Salam əziz tamaşaçılar, CSR TV-nin növbəti buraxılışı efirdədir. Dekabrın 24-də artıq 5 ildir ki, ənənəvi hal alan Milli İnternet Forumu keçirildi. Daha ətraflı süjetdə izləyək. Milli İnternet, bilirsiniz ki, artıq Azərbaycan İnternet Forumu tərəfindən təhsil olunan peşəkar bir internet mükafatıdır. Məqsəd konkretdir, kifayət qədər. Biz Azərbaycan internetinin inkişafında maraqlıyıq, Azərbaycan internetinin inkişafına təkan vermək istəyirik, Azərbaycanın internet resurslarını tanıtmaq istəyirik, Azərbaycanın internet resurslarını üzə çıxartmaq istəyirik, populyarlaşdırmaq istəyirik. Bunun da yolunu biz hesab edirik ki, ən gözəl yollardan birisi bu müsabiqədir. Yəni bizim milli internet müsabiqəsidir. Gəlir çatır artıq nominasiyalara və bir-bir mən nominasiyaları təqdim eləyəcəm. Sonra isə təbii ki, onları bir-bir görəcəyik saytları və onların içərisində cəmi 3-ü mükafat əldə edəcəklər. Və ilk nominasiyamız elm və təhsil. Elektron kitabları elektron kitabları bir yerə cəmləmək və istifadəsini asanlaşdırmaqdır. Nümayəndəsi burada sonra da səhnəyə dəvət edirik. Qatılanına təşəkkür edirik 724 kollektiv olaraq. Təşəkkürlər. Sağ olun, sağ olun. Təşəkkür edirik sizə və ikinci yerin sahibi kim olacaq? Baxaq. İnteraz TV, xəbər kanalı. Bütün təşkilat komitəsinə təşəkkür edirəm. Başda Osman müəllim olmalı. Sağ olun. Təşəkkür edirik və nəhayət birinci sahib. Baxın. Təşəkkür, söz çox uzatmayacağım. Hər halda Facebook-da və Twitter-da bizi izləyənlər bilirlər onu deyəcəm və xarik edəcəm həmin hashtag ilə yazın bunu yazanda. Azərbaycanın ən hansı ki, reklam haqqında qanuna görə ən sözlə qadağandır, neysə. Ən əcdaha komandasının adından sizə təşəkkür edirik, çox sağ olun. Bu oğlanlar. Bizim əsas məqsədimiz bizimlə eyni nominasiyada çıxış edən belə deyək, saytlara uduzmamaq idi. Çünki biz öyrəşmişik ki, həmişə qalib gəlirik. Bu qədər. Şad sevimlilik saytımızı tez-tez yeniləyəcəyik. Səhər efirini bizdə izləyin. Hər səhər saat 8-dən 10-a kimi Mompasa səhər şov. Yəni, mən düşünürəm ki, biz bunu uğurla başa çatdırdıq. 5 aylıq bir mübarizə idi. Yəni, düşünürəm ki, ən yaxşıları qalib gəldi və bütövlükdə Azərbaycan interneti qalib gəldi. Yəni, 319 saytın bir yarışması idi, 12 nominasiya üzrə. Və hər bir nominasiya üzrə birinci yerlər, ikinci yerlər, üçüncü yerlər müəyyən olundu. Düşünürəm ki, gedişat onu göstərir ki,
əvvəlki illərlə müqayisədə daha keyfiyyətli, daha faydalı, daha ictimai əhəmiyyətli resursların sayı artmaqdadır. Yəni artıq o əyləncə yönümü, tanışlıq yönümü arxada qalıbdır və Azərbaycan internetin kontenti getdikcə zənginləşir. İndi izləyəcəyiniz sujet heç də hər hansı ucqar kənd yollarından deyil. Bakının elə də uzaqda yerləşməyən Binəqədi rayonundandır. Əməkdaşımız Xanım Nağıyeva Binəqədi yollarından xəbər verir. Bu görüntülər hansı da ucqar kənddən deyil, Binəqədi Biləcəri yolu istiqamətində DSK 4 adlandırılan yerdəndir. Sakinlərin sözlərinə görə yağış və qar yağanda onsuz da kələ kötür olan yol keçilməz vəziyyətə düşür. Əsasən yük maşınlarının keçdiyi bu yolun vəziyyətindən sürücülər qədər sakinlər də əziyyət çəkir. Pisdir, dər, pisdir. Neçə vaxtdır belədir? Elə ha vaxt qar yağır belədir, yağış qar yağır bu vaxtlar yoxdur. Bəli, uşaq məktəbə gəlir. Bir yol keçmək üçün 1 kilometr gələk var. Bir yol taparsan ki, keçəsən yolda. Yolda mümkün deyil. İnan ki, zülüm çəkirik bu yollarda biz. Marşrut da var, bu yola görə heç gəlmir. Bir saatdan bir gəlir, məktəbə gecikirik. Gör nə gündədir buralar. Güzel bir şey, tədbir görsələr çox yaxşı olardı. Və sərisin müraciət eləmişsiniz bundan bağlı? Eləyiblər, çox yerin müraciət olunub, amma baxan yox. Yolun vəziyyəti maşınların hərəkətinə çətinlik yaratdığından burada daima tıxac yaranır və sərnişin avtobuslarda mənzilə vaxtında çatmaqda çətinlik çəkirlər. Qalmışım 5 saat və 1 saat avtobus yürü, gəlim. Yollar bu gündə hər şey göz qabağındadır. Gələn yox, gələn baxan yox, heç kəs baxmır. Əlacanca qalıb ki, sapaq yenə şey yollara yol keçirəni bəni, hər əlacımız yox, nəyə yox? Başın üstünü keçə bilmir. O daşı ona tökülür, güy yol üzərində, daşı ona tökülür. Savadlı parat göndərmirlər ki, qaçsın burada ona çıxış eləsin. Sakinlər dəfələrlə Binəqədi rayon icra hakimiyyətinə və digər aidiyyəti qurumlara müraciət etdiklərini desələr də, onlar müraciətlərinə cavab ala bilməyiblər. Görmürlər ki, nə gündədir. İcra hakimiyyəti Binəqədinin gedib dağlar düzəldir, cəmatın önünü qabağını kəsir, gəlib buradakı yola baxmır, bir ibrət götürür. O, aranın servisinin işçiləridir, bir saat doğdurlar. Bu da mənə güzəlindir. Bax, gör, işçimə oxşar, yox, onlara oxşar. Sən dobra laqqıtı bunlar, onlar işləməlidir. Mənim güzəl amma bax. Siz burada yol düzətməyə gəlmişsiniz? Yox, bir qonşu var. Biz burada yaşayırız. Su gedir həyətimizə. Daş da düzgün şey gedirməsin, mənə hələ. Onlar da gelir başına, başına bax. Durlar burada maşını dobra laqqıtı vururlar. Akşama kimi var, çürüyür, zaman çürüyür. Xanım Nağıyeva, GSR TV üçün. Təsəvvür edin ki, evə gəlirsiniz və əşyalarınızı küçədə görürsünüz. Məhkəmə sizi evdən çıxarmaq barədə qərar verib. Əslində isə vəziyyət biraz başqadır. Məhkəmə qərarı heç də sizin ünvan haqqında deyil. Mən 83-dən bura gəlin gəlmişəm. Bunun qaynatası... Hələ indiyə kimi məni bir adam narahat eləməyib. Bu, JEK dəyişiriləndə... Hüseyin çıxdı, Əbülfəz gəldi. Əbülfəz gələn kimi bu hadisələr başladı baş verməyə. Bir dənə çıxarışı var, bir dənə çıxarışı var. Bir dənə çıxarışı var. Onu göğün əsasında adını qoyub 71. Ancaq bura hamısı 73-dür. Mənim qaynatam, demək olar ki, mənim qərəsəm. Oradan, bax o, baxın, o kinə qədər, o iki dənə pencərə duyanı da. Bax, həmən bu evdir, bax buradır. Bax, bu evin çərtiyocudur. Altda da bir ot, yəni bu evin padvalı. İki mərtəbədir, padvaldır. Bura. Bax, bu da mənim adım adı. Görün neçədir, 73-dür.
71 sayılı deyilən ev kızım. Ha ora. Şu 71 sayılı. Görün bunun üstünde ne yazılı. Bak hemen çertiyoruzdu ora. Ora. Şimdi gelip zəbt elədikləri. Şimdi oranı elimizden alırlar, zəbt edirlər. Yani deyirlər ki, evin ünvanı oraya 71 deyil. Yeni özləri 71 adı qoyublar, çatıblar başqasına. 16-sında məhkəmə olacaq. Hələ 16-sında məhkəmə olasına bulacaq. Hə, dekabrın 16-sında. Mən ancaq şey, bu ali məhkəmələ əlaqədər bizim məhkəməmiz olub, onların xeyrinə deyilibdi. O da ki, mən vaxtında yazıb qataça şikayəti vermişəm bir cümlələ mənim vaxtıma olaraq. Onlar hücum çəkiblər, 30 nəfər icraçı hücum çəkib bu həyata. Çəkiblər bayrə. Mən də sözün açığı mənə çatdı, mən də o Ali Məhkəmənin surətini aparırdım ki, icra hakimiyyəti, icraçılara verim ki, yəni gəlməsinlər. Onlar bilirdi ki, mən oraya getdiyimə görə, onlar kuramı mən qabaqlayıblar. Qabaqlayıblar. Düz buralar, o başdan bu başa polislər. 30 dənə polis, icraçı, məhkəmə dinə gəlir. Mən hələ belə şey görməmişəm. Gəlib, gəlsən maşına yığıb aparmağa gəlir. Bak, görürsən. Dəymə! Çalışın mənə! Sürəyə söz üçün deyir, çıx oyna. Çəkin bana. İndi gedir gələsən, JP. Jekalar göstərsin, görüm 71 xan. Nağar. Nağar. Həyatdan da çıxar, küçədən də çıxardım bunu. Belə şey olar. Allah başınıza daş salacaq. Elə qoçam. Kırmaşın çoyana. Maşının nömrəsi düşdü. Dinlə onu bir zəbaq verəcək. Ha, düşdü də. Ha, qoçu da. Qoçu da. Jekın maşınında. Jekın maşını. Ön kimi işləyirəm. Nə lazımdır? Sənin mənim malın lazımdır. Mənim arası 73 nömrəyi, evimin əlimdən alır adım qoyur 71. Belə şey olur ki, düzsün, gedirik yəqin hər şeyinə. Yəqdən tələb eləyəm bu sənətləri. Çəkiliş aparmaq lazımdır. Bu cür şeyli olmur. Hə, adı sabah çəkdik olar, üstədən də götürürlər. Ermənidir bu. Nə qədər qudurub altı günlər şübləri. Mənim bütün sənətlərim əlimdədir. Ama Gülağanın elindeki sənətləri çıxarsın üzə. Sabah məhkəməyə gəlsin, görüm nə çıxardacaq məhkəməyə. Onlayn satış şəbəkəsi Amazon.com 2013-cü ildə ən çox satılan kitabların siyahısını açıqlayıb. Dan Brown'un Cəhənnəm romanı onluqda birincidir. Bəs Azərbaycanda bu mövzuda vəziyyət necədir? Əməkdaşlarımızın kitab mağazaları ilə sorğusundan biləcəyik. Ən çox satılan Xalid Hüseyni Əldi və Dağlardan sədə gəldi, ən çox satılır. Türk dilində Ahmet Batman, Soğuk Kafe və Sabah Uyqum ən çox satışlar arasındadır. Bu kitablar daha çox satılır. Bəs Rus ədəbiyyatından? Rus ədəbiyyatından daha çox klassikalar həmişəki kimi populyardır. Bukovski, Bulgakov, Pushkin çox satılır. Azərbaycan ədəbiyyatı? Azərbaycan ədəbiyyatından daha çox tərcümə klassikalar, İdiot əsəri, Cinayət və Cəza, sonra Parfümiyyər, Beqbədərs çox satılır Azərbaycan dilində. Azərbaycan yazıçıları? Azərbaycan yazıçılarının Seymur Baycan, Elçin Səfərli, axır vaxtların ən çox satılan Elxan Elatlı ən çox satılır, Qaraqan, sonra Varis çox populyardır bu aralar. Son aylarda satılan, ən çox satılan kitab deməli bizdə Murakami-nin əsərləridir, Qarşıya Markisin əsərləridir, Xalic Zeynsənin əsərləridir, bu xarici ədəbiyyatdan, yerli ədəbiyyatdan Varisin əsərləridir, Qaraqanın əsərləridir, Elxan Elatlıdır, son vaxtlar satılır Çingiz Abdullayev, onu heç vaxt biz ayırmırıq, ən çox satılan kitablar sırasındadır. Sonra bir də, ən çox da özə gedəndə ki, arada bir də dedektiv əsərlərdir, Agatha Christie-dir, Chase-dir, onlar da satılır. Bu il ən çox iki kitab satılıb bizdə, Ahmet Batman, Soğuk Kəfə və Sabah Uyqum, bir də Dan Brown'un Cəhənnəm kitabları. Azərbaycan dilində əsasən Seymur Vazan satılır, bir də dedektiv soruşurlar Elxan Elat, amma bizdə satışda yoxdur kitablar. Konkret bir hansısa kitab demək olmaz ki, hansısa çox satılır və yaxud da bu kitabı, yəni ilin yekun demək olmaz, amma ən çox satılanlar təbii ki, var.
Azərbaycan dilində ən çox Çərpələn Gülsüran satılıb, Min Möhtəşəm Günlər satılıb, ümumiyyətlə Xalid Hüseynin kitabları satılır. İlk üçlükdə bunlar olur. Sonra Azərbaycan ədəbiyyatından Seymur Baycanın son kitabı var idi, Ana Ürəyi. O çox satılanlar sırasına girdi. Varis, Elxan Elatlı və bu kimi kitablar çox satılanlardı. Dünya ədəbiyyatından və ya türkçə, rusça kitablardan da satılanlar var. Məsələn, türkçə kitablardan Ahmet Batmanın son çıxan kitabı, son iki kitabı demək olar ki, Sabah Hüqum və Soğuk Qafə kitabları demək olar ki, ən çox satılanlar sırasına girdi. Həm Türkiyədə, həm də Azərbaycanda. Azərbaycanda bu günə kimi hələ ki, türkçə elə bir kitab yoxdur ki, o qədər satırsın. Tərsdə bizdə bir 200-300 ədəd satıldı o kitab. Sonra Demirhanın son çıxan kitabı vardı, Cəhənnəm kitabı, o satılır. Sherlock Holmes'un kitabları satılır. Kişisəl gəlişim kitabları satılır. Xüsusilə Mumin Sekman, Napoleon Hill'in kitabları. Müxtəlifdir kitablar. Stephen King'dən satılır. Yəni, onun da öz müştəriləri var. Sonra Fatih Murat Arsaldan satılır və Xəz Paltolu Madonna kitabı çox satılanlar sırasına girdi. Belə bu kimi kitablar var idi. Digər ingilis dilində təbii ki, biraz azdır. Eyni kitabların demək olar ki, ingilis versiyaları da satılır. Məsələn, Xalid Hüseynin kitabının eyni ilə ingilis versiyası və ya rus versiyası da satılır. Klassiklərdən satılanlar olur. Həm rusca, həm azərbaycanca, həm türkcə. Yəni, klassiklər həmişə demək olar ki, çox satılanlar sırasındadır. Bu həftəlik bu qədər. Əziz tamaşaçılar, gələn həftə bizi izləməyi unutmayın. Sağ olun.